Riyaziyyat müəllimlərinin 99%-i, kimya müəllimlərinin 95%-i, fizika müəllimlərinin 94%-i, informatika müəllimlərinin 90%-i, biologiya müəllimlərinin isə 49%-i test suallarını yarıdan çoxunu düzgün cavablandırmayıb. Bu sözləri ekspert Qubad İbadoğlu sosial şəbəkədə yazaraq fənlər üzrə müəllimlərin nəticələrini açıqlayıb. Həmin nəticələri təqdim edirik. Biologiya fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar 51%, informatika fənni üzrə sualların yarıdan çoxunu cavablandıranlar 10%, fizika fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar 6%, kimya fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar 5%, riyaziyyat fənni üzrə sualların yarıdan çoxunu düzgün cavablandıranlar 1%. Yanvarın 2-sində Qubar rayonunda intihar hadisəsi baş verib. Rayonun Susay Qışlar kənd sakini 1972-ci il təvəllüdlü Bədirxanova Ceyran Kəmal qızının yaşadığı evin həyətindəki tövlədə özünü asaraq intihar edib. Məlumata görə 5 gün əvvəl, yəni dekabrın 29-unda Ceyran Bədirxanovanın həyat yoldaşı 1969-cu il təvəllüdlü Səməd Bədirxanov özünü yaşadığı evin talvarından asaraq intihar edib. Bildirilir ki, ailədə ciddi problemlər olub. Səməd Bədirxanovun ölümündən sonra dərin psixoloji sarsıntı keçirən qadın özü də həyatına son qoyub. Hər iki faktla bağlı Qubar rayon prokurorluğunda araşdırma aparılır. (99JZ284 dövlət nömrə nişanlı, 81 nömrəli avtobusun sürücüsü ilə bağlı məsələ nəzarətə götürülüb. Bu barədə Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev 99JZ284 dövlət nömrə nişanlı, 81 nömrəli avtobusun sürücüsünün jurnalist Azər Həsrət və Azərbaycan bayrağını təhqir etməsi ilə bağlı deyib. Agentlik rəsmi bildirib ki, araşdırmadan sonra nəticə ilə bağlı ictimaiyyətə məlumat veriləcək. Qeyd edək ki, jurnalist Azər Həsrət 99JZ284 dövlət nömrə nişanlı 81 nömrəli avtobusun sürücüsünün sərnişinlərlə kobud rəftar etdiyini yazıb. Həsrət vurğulayıb ki, sürücüyə Azərbaycan bayrağının tərsini astığı üçün irad tutub və buna görə sürücü onu təhqir etməklə yanaşı bayrağı da çıxardaraq kənara tullayıb.